Qanunsuz rejimin qalıqları Xankəndidə bir qrup dinç sakini girov götürüb. Bununla bağlı Kaliber məlumat paylaşıb. Bildirilib ki, Xankəndini tərk etmək niyyətində olan erməni əsilli sakinlərin böyük bir qrupu qanunsuz rejimin qalıqları tərəfindən girov götürülüb. Məlumata görə Xankəndidə bir qrup erməni əsilli sakin şəhəri tərk edərək Ermənistana getmək istəyir. Bildirilir ki, dinç sakinlərin qohum və tanışlarının yaşadığı ölkəyə gedərək vəziyyət sakitləşənə qədər orada gözləmək istəmələri başa düşüləndir. Daxil olan müraciətlər nəzərə alınaraq Azərbaycan bu məqsədlə lazımi təhlükəsiz dəhliz də təşkil edib. Lakin Xankəndidə olan separatçıların idarə etdiyi erməni silahlı birləşmələri sözü gedən insanları girov götürüb və canlı sipər olaraq istifadə etmək niyyətindədirlər.